adım İslam'dı. 24 yaşım var. Sənədimlə gənnətçiyəm, həm də aşbazam. Hal-hazırda fransız kruvasanları pişirməyənə məşğulam. Uşaqlıqdan bu sənəti sevirdim. Mamaya baxıb örgənirdim onu. Ona görə ürəyimdə var o. Musiqi mənim üçün ikinci bir həyatdır, mənim hobbimdir. Bu peşəni ona görə seçdim ki, o mənə daha yaxın idi o vaxtları. Amma hal-hazırda ikisini birlikdə birləşdirib bir şey yaratmaq istəyirəm. Gördüm ki, oxuya da bilirəm və bunu istifadə edib səsimin üstündə işləməyə başlamışam. Uşaqlıqdan mahnıları eşidib ürəyimdə qalırdı və çoxsu mənə MP3 ləqəbi verib. Ona görə ki, bütün mahnıların sözlərini bilirəm. Həm musiqi, həm də gənnac sənəti çox maraqlıdır. O yaradıcılıqdır, sadəcə sənət deyil. Mənim hədəfim və məqsədim qalib gəlməkdir. Qalib olub, Azərbaycanı təmsil edib layiqincə yer tutmaq istəyirəm. İslam'ı bir karşılayın siz de burada. Bir el çalın İslam'a. Take a breath, take a deep, calm yourself, she says to me, if you play, you play for keeps, take a gun, and count to three. I'm swearing now, moving slow, no time to fear, my turn to go, and you can see my heart beating. You can see my heart beating. Təşəkkür edirəm. Bravo! Çox sağ olun. Adı necədir özüm? Adım İslamdır. İslam, sən mənim komandama xoş gəlməsən deyəcəm sən. Çox sağ olun. Alqışlarınız gəlsin. İslam, sən rock musiqini sevirsən, mən belə başa düşdüm. Rock musiqi, pop musiqi, glam rock musiqisini. Bəs Azərbaycan dilində? Bilirəm, oxuyuram. Müğənnisən yoxsa? Yox, özüm üçün oxuyuram. İxtisasca? İxtisas aşbazım, aşbaz, gənnatçı. Bəli. Baxın, mən həmişə demişəm ki, yeməyi ürəklə, istedadla bişirəndə dadda alınır. Mən sizi təbrik edirəm İslam və əminəm ki, Manana ilə bərabər sizin bu proyekt çərçivəsində gözəl irəlidə günləriniz var. Neçə yaşın var? 24. 24. Əla, əla. Təbrik edirəm. Səs formalaşıb və daha da formalaşacaq və xoş gəlmişsən, əzim. Biz işləyəcəyik. Sözsüz gəl. Sən Manana'ya xoş gəlmişsən və səs Azərbaycana xoş gəlmişsən. Manana'nın komandasına xoş gəlmişsən. Gəl, dostum. Gəl, İslam. Gəl, İslam üçün alqışlarınız gəlsin. Bravo, İslam. Bravo. Bravo. Buyurun, buyurun. Təbrik edirəm. Bravo İslam, uğurlar, bravo. İslam, uğurlar sənə. Uğurlar sənə, görüşərik. Görüşürüz.
Teşekkür Kruasanlar alır. Orada okumak işine bakırlar. Kruasan işine bak, biz burada bakırız. Biz şirniyat işine bakırız. Uğurlar sana. Çok tebrik ederim. Çok güzel bir çıkış idi. Teşekkür ederim. Çok sağ olun ki geldiniz. Nöbeti merhalelerde gözleyirik. Sağ olun. Var ya bilirler ki hele okudun her şey bitti. Yok, bunun kruasanı var, tortu var. Bunun çeker burası var, kahvası var. Çok bu halde olabilir.